kifayət qədər tanınmış yazıcı, əsərləri, kitabları ölkə xaricində də məşhur olan bestseller kitabların müəllifi Rövşən Abdulloğlu studiyamızdadır. Rövşən bəy, sabahınız xeyir. Xoş gəlmisiniz. Xoş gəldik. Çox xoşdur sizi yenidən studiyamızda görmək. Əvvəlcə bir sual ünvanlayayım sizə. Bugün biz tamaşaçılarımızdan da soruşduq ki, həyatınızda qarşılaşdığınız ən böyük yaxşılıq nə olub? Var mı belə bir yaxşılıq? Yəni mənim etdiyim ən böyük yaxşılıq yoxsa sizə olunan? Özümüzü tərifləməyək də, ona görə sualın belə biz bucağını dəyişmişik. Burada maraqlı bir məqam var, istəyirəm bir ona da toxunum. Ümumiyyətlə, insana olunan yaxşılığı düşünmək insana pozitivlik verir. Yəni, səhəri necə başlamaq lazımdır? Bir neçə tövsiyə var, onlardan biri də budur ki, səhər vaxtı düşünək ki, ümumiyyətlə, həyatda biz nə əldə etmişik və nəyə görə biz şükür etməliyik? Və bunu düşünəndə insanda bir enerji yaranır, bir pozitivlik yaranır. Mən bir çox dünya üzrə tanınmış fərdi inkişaf ekspertlərinin təlimlərində və çıxışlarında görmüşəm ki, onlar hamısı bu nöqtəyə toxunurlar ki, səhər duranda, yəni insan adətən bir bədbin ruhiyyə ilə durur, dünənki problemlər, bugün qarşılaşacağı problemlər hamısını düşünür və insanda bir ruhiyyəsinin bir çöküşü yaranır. Beləcə də günün kitabını bağlamış olur. O cür də günü bədbin olur günün sonuna qədər. İnsan ilk dəfə bir beyninə bu sual verməlidir. Mən bu həyata nəyə görə şükür etməliyəm? Mənim əlimdə böyük bir, hansı bir neymət var? Mənə olunan o yaxşılığı, siz deyən o məsələ. Onda təbii ki, ilk olaraq beynə insanın nə gəlir? Onun canının sağlam olmağı. Yəni, biz hərdən diqqət etmədiyimiz bir məqamdır ki, bizim dəyər verdiyimiz, adətən də dəyər vermədiyimiz bir məsələ bizim canımızın sağlam olmağı. Əgər mən səhər oyananda mənim bir gündə həyatımı bir gün qatılıbsa və onu da mən sağlam bir formada mən əgər başlamağa bir imkanım, fürsətim yaranıbsa, bax, buna görə insan şükür etməlidir. Əslində, tam da bugünkü mövzumuzun üzərinə gəlir. Bəli, bəli, əslində, insanın elə özünə elədiyi ən böyük yaxşılıq, özünün özünə bu zərərli vərdişlərdən uzaq olmasıdır, iradəsinin möhkəm olmaqdır. Zərərli vərdişlərdən uzaqsız. Bəli, bəli, zərərli vərdişlərdən. Yəni, sizin nə qədər insan izləyir. Tələ yeniyetmə ikən müntəzəm şəkildə siz sambo-la, güləşlə, karate ilə, boksla məşğul olmuşsunuz və yarışlarda da iştirakınız olub. Deyəsən elə bu yaradıcı idmanı olan bu böyük həvəsinizin təsiri altında siz yaradıcılığa da meyilləmişsiniz və bu mövzuda ilk kitabınızı da yazmışsınız. Bir növ sizin o sağlam həyat tərziniz yaradıcılığa gözəl bir keçidiniz olub. Doğrudur mu? Bəli. Ümumiyyətlə, İlk idman məşqlərini mən 7 yaşından başlamışam, Yunan-Roma güləşinə gedirdim. Artıq 8 yaşım olanda ilk Yunan-Roma güləşi üzrə yarışa mən qatıldım. Deməyim odur ki, idman ümumiyyətlə insana nə verir? Sağlam həyat tərzi nə verir? Pis vərdişlərlə mübarizə aparmaq üçün hər bir insanın həyatında bir dayaq nöqtəsi olmalıdır. Elə bir dayaq nöqtəsi ki, pis vərdişlərinin qabağında bir bariyer olsun. O nə ola bilər? Yəni, pis vərdişlərlə zid olan bir dayaq nöqtəsi olmalıdır. Bu idman ola bilər, bu insanın elə bir fəaliyyət forması ola bilər ki, o fəaliyyət formasına görə bu gərək pis vərdişlərdən uzaq olsun. İdmançı insanlar nəyə görə? Məsələn, siqaret kimi zərərli vərdişlərdən uzaq olurlar. Ona görə ki, siqaret bu insanın həyat tərzi ilə tamamilə ziddiyyət təşkil edir. Siqaret bunun kariyerasına zərərdir, bunun fəaliyyətinə zərərdir. Ona görə həyatımızda dayaq nöqtəsi olmalıdır. Bu önəmli bir faktordur. Bir də bu araşdırmalar da bunu göstərir ki, hansı gənc həyat tərzini sağlam bir prinsiplər üzərində qurursa, bunlar pis vərdişlərdən uzaq olur. Pis vərdiş təkcə siqaret deyil. Məsələn, düzgün qidalanmamaq. Düzgün qidalanmamağın özü də bir zərərli bir şeydir. Bir də mühüm olan burada bir məsələ var. Bizlər pis vərdişlərin ümumiyyətlə pis olduğunu nə qədər təbliğ edirik? Burada ictimai faktoru demirəm. Sırf fərdin özündən mən danışıram. Fərd olaraq nə qədər bu məsələyə biz anti-təbliğat bir formasında yanaşırıq? Biz indi nə qədər müddətdir ki, verilişimiz gedir? Haradasa bir neçə dəqiqə ola bilər də başlamışıq, düzdür. Deməli, hər 6 saniyə ərzində dünya üzərində bir insan tütün məhsulundan istifadə etdiyinə görə dünyasını dəyişir. Hər 6 saniyədə bir nəfər. Deməli, verilişimiz müddətində bir 100 nəfər bəlkə dünyasını tütündən dəyişəcək. Deməli, 20-ci əsrin
araştırmalarına göre bu əsr 100 milyon insanın hayatına son verdi. Bu tütün məhsullarının istifadəsinə görə. Və ekspertlər deyir ki, 21-ci əsr bitəndə rəqəm artıq 1 milyard olacaq. Yəni 1 milyard insan tütün məhsulundan istifadəyə görə dünyasını dəyişir. Və hər bir çəkilən siqaret onu məsrəf eləyən şəxsin ömrünü 11 dəqiqə azaldır. Diqqət edirsiniz, çox böyük bir rəqəmdir. Və bunu ekspertlər də qeyd edirlər ki, bir siqaret çəkən insan öz ömrünü ən azı 7 il qısaltmış olur. Hətta bəzi araşdırmalara görə 14.5 il bu insanın ömrü azalır. Əgər siqaret çəkməsəydi, görün nə qədər bu insan yaşaya bilərdi. Bir də burada daha dəhşətli olan bir məqam var. Siqaret çəkən insan təkcə özünə deyil və ətrafında olan insanlara da zərər verir. Pasiv istifadəçilər. Qurbanlara çevrilir, necə deyərlər. Anlayış var. İldə 1 milyon 200 min insan siqaret çəkmir, ancaq tütün təsiri altında olduğuna görə dünyasını dəyişir. Yəni, milyon yarıma yaxın olan insan başqa şəxslərin zərərli vərdişlərinin qurbanı olur. Yəni, bu rəqəmlər dəhşətli, böyük bir rəqəmdir. Mənim bir sualım var. Hüquqlarımızı tapdalayırlar desək onlarda. Yəni, sağlam yaşamaq hüququmuzu tapdalayır əmin zərərli vərdişlərdən istifadə edənlər. Aynurun ən çox yox dediyi məsələlərdən biri. Mənə çox maraqlıdır bir məqam. Əslində, hər hansısa bir zərərin, nə qədər böyük zərərə malik olduğunu danışmaq, insanları ondan uzaqlaşmağa dəvət eləmək deməkdir. Amma siz həm də bilirik ki, bu mövzuda təlimlər keçirmişsiniz, həm də psixoloq kimi də çox yaxşı bacarığa maliksiniz. Bax, bunları dediniz öz yerində, bəzən bunları oxuyuruq da, internetdə və yaxud da başqa yerlərdə. Ən yaxşı vasitə nədir? Elə insanlar var ki, onlar heç o zərərli vərdişlərdən uzaqlaşma haqqında düşünmürlər. Amma elə insanlar var ki, özləri ilə mübarizə aparır, amma doğru mübarizə yolunu təyin eləyə bilir. Əslində, məsləhət vermək deyirlər ki, ən asandır da. Yəni, elə bir şey demək lazımdır ki, təsir gücü olsun. Bunu istəyirik sizdən. Çox mühüm bir məqamdır. Mən bütün zərərli vərdişlərdə istifadə oluna biləcək bir qayda deyirəm. Bu təkcə tütünə aid deyil, bu eyni zamanda düzgün qidalanmamağa da aiddir, bu spirtli içki aludəçilərinə də aiddir. Bilmək lazımdır ki, zərərli vərdiş bizim təbiətimizin, bizim fiziologiyamızın ehtiyacı deyil. Qidaya olan ehtiyac kimi bir ehtiyacıdır. Bu sadəcə olaraq pis bir vərdişdir. Yəni, deməli, mənim bədənim bunu istəmir. Bir çox mütəxəssislər deyir ki, siqaret bir çoxları üçün sadəcə barmaq vərdişidir. Bu, orqanizmin vərdişindən daha çox barmağın vərdişidir. Bu, sadəcə olaraq vərdişdir. Mənim bədənim bu nikotinə ehtiyacı yoxdur. Sadəcə olaraq, mən vərdiş eləmişəm. Yaxşı, vərdişlər necə formalaşır? Vərdişləri yaradan xüsusi ətrafımızda siqnallar var. Bunlara triggerlər deyirlər. Bax, o triggerlər bizə bir mesaj ötürür ki, sən bu işi etməlisən. Triggerlərə yox. O trigger nə ola bilər? Bu, tütünün qoxusu ola bilər. Zərərli qidalanan şəxslər üçün o qidanın qoxusu ola bilər. Cəlb eləyən məqamlarda, yəni çəkin. Bəzən trigger bu divan ola bilər. Məsələn, tütün istifadəçilərinin evə gələndə yemək yiyəndən sonra öz sevdiyi divana əyləşirlər. Ondan sonra əyləşən kimi beyninə bir siqnal gəlir ki, artıq, yəni vərdiş bu cürdür. Bir siqaret götür, bundan istifadə elə. Və yaxud da trigger eyvan ola bilər. İnsan eyvana çıxanda həmişə çıxır eyvana. Bu halda nə etmək lazımdır yaxşı? Orada nə etmək lazımdır? Divanımı dəyişsinlər, yerimi dəyişsinlər. Triggerlərdən bəzən tam uzaqlaşa bilmirik. Onda nə etmək lazımdır? Triggeri müsbət o siqnalı müsbət yönə istiqamətləndirməliyik. Məsələn, mən divana əyləşəndə siz dediyiniz kimi, siqaret barmaq vərdişidir. Öyrəşmişəm, nəsə əlimdə olsun, onu mən məsrəf eləyim. Siqaretin yerinə kitab götürə bilərəm. Və yaxud da eyvana çıxanda öyrəşmişəm ki, bu avtomatizmi artıq çevrilir. Mən eyvana çıxan kimi əlimdə bir dənə siqaret olmalıdır. Eyvana çıxanda bir stəkan isti kofe ilə və yaxud da çay ilə mən çıxa bilərəm. Biz vərdişlərin, bunu mütəxəssislər deyir, bu sahədə uzun illər təcrübə aparmış şəxslər deyir ki, biz triggerlərin istiqamətini dəyişsək, vərdişlərdən də uzaqlaşa bilərik. Bu birinci məsələ. İkinci məsələ. Biz siqareti və yaxud da ki, o zərərli vərdiş obyektini əlçatan etməli deyilik. Məsələn, siqaret çəkən nə edir? Ehtiyac üçün 1-2 qutu siqaret alır. Yəni, biri bitən kimi mən növbətçisinə keçmək, yəni sürətli olsun, ortada bir fasilə olmasın. Biz bu siqareti çəkən insan əgər bunu tərk eləmək istəyirsə, qutu ilə almasın, bunu tək-tək alsın.
Axşamdan səhərə siqaret ehtiyatı özü üçün ehtiyat etməsin. Səhər qalxanda bu məcbur olacaq. Bir saat işə gedənə qədər səbr eləsin və yolda bu siqaret məsrəf eləyəcək. Artıq səhər tezdən siqaret çəkənlərin ən sevdiyi bir vaxtı tütün istifadə edirlər. Bu artıq məcbur olacaq bir müddət buna səbr eləsin. Və yaxud da tütün istifadə eləmək istəyəndə siqareti sona qədər çəkməsin. Yarımçıq çəksin, sonra tullasın. Bu cür əl çatan etməyəndə insan artıq yavaş-yavaş bundan uzaqlaşır. Bunu hətta sosial şəbəkələrin bəzən ifrat istifadəçiləri var ki, gündə bəlkə bir 500 dəfə, 600 dəfə bunlar, məsələn, girirlər sosial şəbəkəyə, baxıb çıxırlar. Həqiqətən diqqət eləsələr, rəqəmlər bəzən bu həddə qədər gəlib çıxır. Bunlara tövsiyə nədir? Sosial şəbəkənin o proqramını silirsən, məcbur olursan gündə bu artıq onu yükləmək, orada təzədən qeydiyyatı düşmək bir müddət vaxt alır. Əl çatan olmadığına görə bu insan üçün yorucu gəlir, yorucu işdən insan qaçır. Antikomfort yaratmaq lazımdır bir sözlə. Bəli, antikomfort yaratmaq lazımdır. Nə qədər uzaq olsa, pis vərdişlərdən biz bir o qədər də uzaq olacaq. Götürürsünüz Rövşən bəyin kitablarını oxuyursunuz. Görürsünüz ki, yenə də uzaqlaşa bilmirsiniz. Sizin Arat Elion vərdişlərdən özünə zəyən vurursunuz nömrəsini. Biz istəyin ərkəyilik sizə verəcək. Çox sağ olun. Sizinlə danışmaq üçün daha böyük vaxta ehtiyacı var. Çünki çox dərin bir insansınız. Yazışı kimi deyil, həm söhbət olaraq da çox maraqlı birisiniz. Amma yenə görüşəcəyik. Sizinlə ən qədər mövzuda danışmaq olar. Çox sağ olun. Çox sağ olun, əsələ təşəkkür edirəm. Son olaraq nəsə demək istəyirsiniz tamaşaçılara? Təşəkkür edirəm. Sağlam siqaretə yox deyək, pis vərdişlərə yox deyək, sağlam həyatla yaşayaq. Rövşən bəy, çox sağ olun, çox xoş oldu. Ümid edirik ki, sizlə olan söhbətimizdən o iradəsini toplayanlar da az olmadı və siqaretə də digər zərərli vərdişlərə də eynən yox deməyi bacaracaq.